وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللَّهِ أَحَدًا. بسم الله الرحمن الرحيم، الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين سيد محمد وعلى آله وأصحابه أجمعين، أما بعد، السلام عليكم ورحمة الله وبركاته. وعليكم السلام ورحمة الله. الحمد لله، biz kardeşimizin balasını Əqiq məclisindəyik. Allah kabul etsin. Ve elhamdülillah Əqiq sünnədi və hikmətləri var. Təbii ki, əsas burada kəsib yemək heyvan yemək deyil. Daha böyük məqsədlər var. O insana hörmətdir, diqqətdir. Baxmayaraq balaca da eləm. O göstərir ki, İslam doğulan gündən artıq sənə nəzarətini alır. Sənə diqqət eləyir. Sənə aid olan əhkamlar tətbiq olunur. Bu İslamın ümumiyyətlə kamilliyindəndir. Təmizliyindən, necə insana diqqət eləyir, hörmət eləyir. Və hətta nəinki doğulan vaxtı, hətta öləndən sonra da. Öləndən sonra da. Qadağan olunur, məsələn, qəbristanlıqda qəbirləri tapdalamaq və s. O nədir? İnsana hörmətdir. Hətta ola bilsin, çürüyüb gedib. Həm də dinimiz kamildir. Allah subhanahu taala buyurur ki, Əliyum əkməltü ləkum dinəkum. Bugün sənin dini tamamladım, dinimi tamamladım. Əl-əyə. Və ona görə əqiq sünnədir və bacardıqca bu sünnəni yaşatmaq lazımdır. Və həmçinin də necə bilirsiniz, Məhərrəm ayındadır bu əqiq. Məhərrəm ayı gözəl aylardan biridir. Məsələn, bu ayda yaxşıdır toy eləmək, yaxşı olar, məsələn, əqiq vermək, şən məclisləri çox atmaq. Gözəl aydır. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Ramazan ayından sonra ən əfzəl oruç tutulan ay Məhərrəm ayıdır. Və Peyğəmbər sallallahu aleyhi ve sellem Məhərrəm ayını danışanda dedi, Şəhrullah, Allahın ayı şərəfləndirmək üçün. Və bu ayda Aşura günü var. Allah subhanahu aleyhi Musa aleyhisselama kömək eləyib bugün. Aşura günü. İnşallah bizdə sabahdır. Aşura. Aşura 10 deməkdir. Aşura. Yəni Məhərrəm ayının 10-u. O günü Allah subhanahu aleyhi Musa aleyhisselama kömək eləyib. Firavuna qarşı. Musa aleyhisselamın heç nə yox idi. Bir dənə imanı var idi. Rəbbinə ibadət eləyirdi, onu şərik qoşmurdu. Biraz ətrafında da kim onu qəbul eləmişdi, onun dini onlar idi. Lakin nə silahı var idi, nə heç nə, nə əskəri. Fironsa hökumdar idi, zalim idi. Qoşunu var idi, silahı var idi. Lakin Musa'nın qabağında aciz oldu. Və Peyğəmbər sallallahu aleyhi ve sellem aşura orucu elə belə deyildi. Aşura orucu İslamdan qabaq da tutulurdu. Hə, İslamdan qabaq da tutulurdu. Lakin bilmirdilər hikmətin. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem Mədinəyə gələndə gördü ki, tuturlar, onlar da, cuhudlar da tutur, yahudilər. Soruşdu səbəbini, dedi, bugün Allah Musaya kömək eləyib. Dedi, biz Musaya sizdən daha çox layiq. Tabiçilikdə və s. Və bizə də əmir etdi. Və onda aşura fərz idi. Ta Ramazan fərz olunanacan. Ramazan da hicrətin ikinci ilində fərz oldu. Aşura orucu düşdü müstəhəb hökmünə. Müstəhəb hökmünə. Və bugün Peyğəmbər sallallahu aleyhi ve sellem buyurub ki, kim aşura günü oruc tutsa, orucun tutsa, bilir keçmiş günahları yuyur. Yəni, fürsətdir. Və həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem buyurub ki, əhli kitab tutduğuna görə onları müxalif olmaq, oxşamamaq. Çünki bəzi məsələlər var, görürsünüz, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurub ki, onlar əhli kitab belə eləyir və onları müxalif olmaq üçün siz belə eləyin. Və o məsələlərdən də biri aşuradır. Ona görə aşuranın 4 halı var. 4 cür tuta bilərsən. Ya bir dənə o günü, ya bir dənə o gündən qabaq günü, yəni
İndi bu Hristiyan tarixinə desək 19-udursa, 18-19-u 3-cü al 19-20-si 4-cü al 18-i 19-u 20-si. Yəni var rəylər bu barədə. Yəni tutmaq olar. Həmçində ümumən Məhərrəm ayında oruç tutmaq. Necə əvvəl də hədis qeyd olundu ki, bu ayda oruç tutmaq müstəhəbdir. Peyğəmbər sallallahu əleyhi və səlləm tövsiyə edib bizə. Və həmçinin qardaşlar bu ay bu Aşura, Aşuradan çox danışmaq olar. Aşura həmçinin Allah Taala rəhməti görsənir. Necə bizə fürsət yaradıb, fürsət verib bağışlanmaq üçün, günahlarımızı yumaq üçün. Təsəvvürlə bir günün orucu bir il keçmiş günahları yuyur. Ərafa orucu bir il keçmiş və bir il gələcək günahları yuyur. Bir gündür. Yəni elə bir ki, Allah Taala sənə fürsət verir, təmizlənəsən, rahatlaşasan günahlardan, düz yolun yönələrsən, sənə fürsət verir. Hətta günah eləyəndə dərhal yazılmır, necə gəlir bəzi rivayətlərdə. Mələklər gözləyirlər ki, bəlkə tövbə elədin. Yəni bu Allah Taala rəhmətidir. Ona görə Aşura bir dənə yəni 10-cu gün olduğuna görə və ya Musa əleyhissalamla bağlı və ya oruç tutmaqla bağlı bitmir. Hikməti daha da böyükdür. Və həmçinin qardaşlar, Aşurada hiss olunur ki, bizim din bütün peyğəmbərlərə hörmət eləyib. Aşura Musa ilə bağlıdır. Və dinimiz təsdiqləyib bunu. Və bizim din, əlhamdülillah, bütün peyğəmbərləri qəbul edir. Ən adil dindir. Başqa dinlərdə belə şey görməzsən. Ən təmiz dindir. Ən insaflı. Başqa dinlərdə belə şeylər yoxdur. Tovhid. Başqa dində belə tovhid yoxdur. Tək Allah'a ibadət eləmək. Hər bir gözəl xüsusiyyət İslamdadır. Və ona görə dinimizin burada insaflığını göstərir, adilliyini göstərir. Biz Musa aleyhissalamı sayırıq. İsa'nı sayırıq. Hətta İsa'ya böhtən atanlara rədd edirik. İsa'nı müdafiə edirik. Quran-ı Kerimdə nə qədər rəddlər var. İsa aleyhissalama böhtən atana, anasına böhtən atanlara. Quran-ı Kerimdə surələn biri Məryəmdir, İsa anasına bağlıdır. Özü də nə maraqlıdır, ən çox peyğəmbərin, hansı peyğəmbərin adı Quranda çəkilir? Musa aleyhissalamın. Baxmayaraq, Quran Muhammed sallallahu aleyhi ve sellem nazil olub. Lakin ən çox Musa aleyhissalam barədədir. Sonra İsa barədə, İsa'nın Muhammed sallallahu aleyhi ve sellemə çoxdur adı, zikir olunur Quranda. Peyğəmbər sallallahu aleyhi ve sellemimizin dörd yerdə adı çəkilir. Ona görə bu anı göstərir ki, İslam fərq qoymur peyğəmbərlər arasında. Və həmçinin qardaşlar, bu Məhərrəmdə həmçinin biz Məhərrəm qeyd eləyəndə yadımıza xurafatlar da düşür. Və məlumdur ki, biz elə yerdə yaşayırıq ki, xurafatlar olur. Bu xurafatlar da olmağında səbəb, ən böyük səbəb, yəni şeytandır. Şeytan var və şeytan bu yolda gedənləri bəzədir, o yolu. Yəni, İslamda olmayan şeyləri insanlar edir və hətta şiddətli üslublarla, şiddətli yollarla. Hansı ki, İslamın əsaslarına baxsam, İslamın əsaslarına, belə şeylər yoxdur İslamda. Ölüyü görə əziyyət vermək özü və nəh gəlib, qadağan gəlib və ya kiməsə yas saxlamaq aylarla və ya kimlərsə lənətləmək, düşmənçilik yaymaq və s. və s. Yoxdur belə şeylər sonunda. Ona görə bu xurafatlar təəssüf ki, bu Məhərrəm ayına aid eləyirlər, Aşura gününə aid eləyirlər. Olub-olub üçün hadisələr, Hüseyin radiyallahu anhın qətliyini biz də istəməliyik. Biz də istəməzdik ki, onu belə öldürsünlər, zülümlə öldürüblər radiyallahu anhını.
Lakin bizə nədir təsəlli? Peyğəmbər sallallahu aleyhi ve sellem buyurub ki, cənnətdə cavanların seyididir. Qardaşınla bir yerdə. Və salam, o artıq cənnət ona sağ ikən Peyğəmbər sallallahu aleyhi ve sellem tərəfindən bildirilib. Və salam. Lakin o hadisəni, o hadisəsini götürüb istifadə edirlər müəyyən məqsədlərə və s. hələ şeylərə gedmək olmaz o fikirlərin dalınca. Elhamdülillah biz sevirik Hüseyin radiyallahu anhını. Biz də əleyhinəyik o cür hərəkətin. Amma elhamdülillah və salam bunda diyarıq. Lakin bunu biz daima məclisimizə salmırıq ki, daima həmişə bunu zikir eləmək, lənət demək kimlərisə. Onun lənəti qalsa o da onda adam lənət deməliyik. Peyğəmbər sallallahu aleyhi ve sellem onu öldürənləri, öldürən bəzi sahabələri öldürdülər və s. Heç durub lənət oxumadı. Hətta bir dənə Rakıl Zəkvan qəbiləsinə bir ay qunut tutdu, sonra tərk elədi. Tərk elədi. Ona görə, yadaşlar, biz çatışmayan nədir saat hal-hazırda cəmatımızda? Dini marifçiliyin zəif olması. Quranda əsas məqsəd nədir? Quranda yazılanlar, Peyğəmbərimizin dedikləri. Cəmatı çoxsu bir xəbərdir. Ona görə belə fikirlər hələ mövcuddur. Lakin inşallah insanlar savadlaşdıqca, marifləndikcə, dini cəhətdən, hətta Quran-ı kərim. Təsəvvür görün nə qədər savadsızlıqdır ki, Yasin oxuyuruq və o ayə ki, biz bu Quranı dirilər üçün nazil edirik, Yasin surəsindədir. Və biz də bunu oxuyuruq ölülər üçün. Görün necə savadsızlıqdır, necə dindən uzaq düşməkdir. Ona görə bunlar hamısı mariflənmək yolu ilə aradan gedəcək. Və o cür adamlara da yer qalmayacaq. Nəinki o cür, ümumiyyətlə, İslama zidd olan fikirlər. Onlardan da bir radikallıq. Özünüz biliriz ki, dünən 17-si idi. Dünən xavaricilər məhcədə hücum eləmişdilər. 2008-də artıq 13 il keçir. Yəni, təsəvvürün, görün, radikallıq insanı nə gətirir? Məhcədə hücum eləyirlər. Damaz qılanlara hücum eləyirlər. Və müşkil də budur ki, o adam dindən danışır. Görün, nə səviyyədə insan azır. Ona görə insan dindən də aza bilər. Düzgün yanaşmasan, dindən də azacaqsan. Görürsən, biri bu cür azır, özün döyür. Biri bu cür azır, müsəlmanları öldürür. Allah-u Ekber deyə. Hamısı nədəndir? Savadsızlığıdan. Dinin əsaslarından uzaq düşməkdən. Ona görə bizə lazım olan bu sad vacib, dinin əsaslarına dönək, savadlaşaq, mariflənək dini cəhətdən, hətta belə xurafatlar aradan geçsin, radikallıq aradan geçsin. Elhamdülillah, Allah subhanahu taala bizə eşi faydalardan etsin. Allah bizi dində sabit etsin. Və səlamu aleykum və rahmetullahi və bərəkatuhu.